Rusiya mediası Fərux kəndinin görüntüsünü paylaşıb, görüntülər drone vasitəsilə qeydə alınıb. Xatırladaq ki, bir gün öncə Fərux kəndində Azərbaycan hərbçilərinin bayrağını sancdığı görüntülərindən sonra Rusiya Müdafiə Nazirliyi tərəfindən Azərbaycan tərəfi ilə danışıldığı və hərbçilərin Fərux kəndindən geri çəkildiyi məlumatı yayılmışdı. Lakin məlumat daha sonra Azərbaycan Müdafiə Nazirliyi tərəfindən təkzib edildi.